Hamınızı salamlar. Bugün yeni bir inceleme videosu çəkəcəyik. Keçmiş videolarımı izlədiysəniz, yəni kanal gedişatı videomu izlədiysəniz, demişdim onsuz kanala bir-iki dənə webcam deyirəm, bir-iki dənə ekipman alacağım. Bu ekipmanlardan ilki bu webcamimiz oldu bizim. Gördüyünüz kimi bu HD bir webcamdir. Sağını solunu da göstərim sizə. 1080 piksel. Belə bir webcamdir. Bunu da Tem'den aldım ben. Bunu da əslində kompüter xarab olmamışdan qabaq almışdım. Onu danışmıram sizə. Çox da yəni uzatmayayım. Bunun içini açıb göstərim, həm də danışmağa davam edim. Kompüter işləyəndə almışdım bunu. Tem'dan zakaz verdim. Bu gəldi çatdı, kompüter xarab olmuşdu onda. Ona görə heç işlətməyə şansım olmadı. Bunu olsa ben açmışam. Sadəcə yəni belə içində var. Belə deyildi. İçində plastiki zad da vardı. Onları çıxartmışam. Sadəcə heç kompüter qoşmamışam. Gördüyünüz kimi əlimizdə belə bir HD webcam var. Bu HD bir webcam'di. Ya da sırf HD olduğu için hem de qiymət də çox münasib idi. Ona görə aldım. Altlığı var belə bir dənə. Bunu desən altda açılır bu. Şeyə sabitləmək üçündür. Monitorun qırağına sabitləmək üçündür bu. Belə bir webcam'dir. Sonra içində nə olmalıydı? Bir dənə tripodu var bunun. Üstünə tripodu ilə gəlib. Həqiqətən bu məni çox təəccübləndirdi. Tripod gözləmirdim. Bu tripodda bunun belə burada altlığı var. Bura qoyuruq bunu qəşəng. Üçlü bir nasıl olur? Belə bir tripod olur. Hətta biraz qaldırabilsəm belə bir görünüşü olur bunun. Yəni sırf bunun 1080 piksel olduğu üçün almışam. Təbii ki bunu ben kompüterə heç quraşdırmamışam. Quraşdırsam onu da göstərəcəm sizə. Heç quraşdırmadığım üçün də biraz nətər deyim, driver zad olur yəni, bilənlər olur yəni, kompüterlə çox məşğul olanlar bilir yəni, USB-ni neysə qoşanda və ya hansısa bir aygıtı qoşanda kompüterə ya özü işləyir, özü işdə çox yaxşıdır, ya da onun driver'ın zadını tapmaq lazımdır, o biraz uzun məsələdir. Burada gördüyünüz kimi bir dənə webcam oldu. Bunun sadəcə bir dənə bilmədiyim özelliği var. Bunun içində bəlkə mikrofon olmaq şansı var. Öz içində olan mikrofonu var. O olsa lap yaxşı olar. Olmasa da onsuz da mən yaxın mikrofonla çəkirəm videoları. Bunu da göstərim, bir açım. Yaxın mikrofonla çəkirəm videoları. İlk də yəni dəyişdiyimiz ekipman webcam oldu. Belə bir dənə HD webcam oldu. Ümid edirəm uzun ömrü olar. HD olduğu üçün də uzun müddət aparacaq bizi. Mən də artıq 360 piksel, 480 pikseldə görməyə məcburiyyətdə qalmazsınız. İndi mən sizə o köhnə videolarımızda, yəni əvvəlki videolarımda olan əvvəlki webcam göstərim. Bu da gördüyünüz kimi mənim əvvəlki videolarımda istifadə etdiyim webcamdir. Bu da hətta 333 nə olmalıdır? Bir dənə bunu sabitləyə bilsə. Gördüyünüz kimi model PK333'dür bu. Məndə çox uzun müddətli var. Bunu biraz zəif çəkməyinə baxmayın. Həqiqətən çox da özümlü webcamdir. Əlimdən nə qədər düşüb, başına nə qədər iş gəlib. Heç nə olmayıb webcamə. Yəni mən deməyib, işləməyə davam edib. Bu da artıq demək olar artıq bunu işlətməyəcəm. 360 piksel görüntü keyfiyyəti var. Onsuz da artıq bu dövrdə demək olar yararsız bir webcamdir bu. Bunu ancaq bəlkə marketə zada hansısa bir yerə qorunmaq üçün ya da nə üçünsə qoymaq olar, güvənlik üçün nə deyirlər, onu da deyəmədim. Onun üçün qoymaq olar. Bu da yəni çox gözəl webcam. Bu webcam məndə 2015-dən bəri var. O gündən də belə işlədirəm. Və mən deməyib işləməyə davam edib. Ümid edirəm bu webcamdə, yəni Çin maldır bu. Buna heç işlətmədiyim üçün heç bir şey bilmirəm haqqında. Ümid edirəm bu da onun kimi uzun ömrü olar. Uzun ömrü bizi apara idarə eləyər. Bunun da içində nə qaldı? İçində də bir dənə belə bir dənə kılavuzu var. O da yəni heç kimə lazım deyil. İndi bunu mən kompüterə qoşacağam. Onu da yəni çəkə bilsəm sizə çəkərəm. Olmadı sonsuz da yeni videolarımda görəcəksiniz. Görəcəksiniz bu webcamı. Artıq bu webcamla çəkəcəm videolarımı inşallah. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm çox sıxmadım sizi. İndi mən kompüterdən görüntü ala bilsəm, əgər quraşdıra bilsəm, onu da bu videoya birləşdirib çəkəcəm. Onu da görəbilsə görərsiniz, görməzsinizsə video burada yekunlaşır. Bu gün də günlərdən 2025-ci il 16 apreldir.
bu videonu çəkdik. Saat da yəni 11:34 idi, neydi elə bir şeydi. İzlədiyiniz üçün təşəkkür edirəm. Bu da gördüyünüz kimi yeni bir dostunuz oldu. Kanalımızda artıq bununla yolumuza davam edəcəyik. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Ümid edirəm çox sıxmadım sizi. Hamınıza təkrardan salamlar. Onsuz da ilk çəkdiyim videoda sağollaşmamışdan qabaq dedim ki, yəni görüntü ala bilsəm webcamdən sizinlə paylaşacağım. Elə görüntü də ala bildim. Çox da gözəl, yəni görüntü aldım. Nə sürücü yüklədim, nə driver yüklədim. O HP'yə qoşan kimi özü çox gözəl bir şəkildə işlədi. Bu da məni çox sevindirdi. Yəni ayrıca bir driver falan qoşmama ehtiyac olmadı. Full çəkir. Webcamimiz HD çəkir, yəni 1920-1080'ə çəkir. 30 FPS-də nə deyim, şey var, kare hızı var, elə deyək. 60 FPS olmanı istəyərdim, amma 30 FPS çox gözəldir, yəni mənə aydın görürsünüz. İlk dəfə də HD webcamdən gördünüz məni. Və webcamdə məni təəccübləndirən özelliklərdən biri də olub ki, yəni dediyim kimi sizdən ilk dəfə qoşmuşdum. Bəlkə onu təxmin edirdim. İçində öz mikrofonu var. Düz çox yaxşı keyfiyyəti yoxdur, dip səsi var. Əslində dip səsi yox idi, səs keyfiyyəti az gəldi, yəni bunu ayar eləsəydim çox güman səs gəlməzsə, özüm ayarını, yəni mikrofon səsini biraz qaldırdım. Ona görə çox yaxşı gəlir səsi bu dəqiqə. Yəni aydın gəlir, amma keyfiyyəti çox güclü deyil. Özüm olsa yaxın mikrofonla çəkdim. Yaxın mikrofonun keyfiyyəti çox yaxşı deyil, amma yaxın mikrofonla baxanda azacıq bəlkə yaxşı ola bilər. Bir dənə təzə webcamimiz oldu. Webcam dəyişdik. Mikrofon da bəlkə dəyişərəm. Ondan da elə çox uzun müddət gedər elə deyə düşünürəm. Ümid edirəm uzun ömrlü olar bu webcamdə. Bu da bizim webcam incələməsi oldu. Yeni oyun seriyalarında, yeni oyunlarda webcam görəcəksiniz. Sağ olun, salamat qalın. Özünüzə çox yaxşı baxın.